Salam. Tovuz döyüşlərində şəhid olan hərbçimiz mayor Namiq Əhmədovun yaxınları onunla bağlı xatirələrini bölüşüb. Qazax rayonunun Yuxarı Salahlı kəndində Əhmədovlar ailəsində dünyaya gələn şəhidimiz iyulun 13-dən 14-ünə keçən gecə Tovuzun Ağdam kəndi istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Namiqin şəhid xəbərini ailədən ilk onun əmsi alıb. Çox sınadı bizi zaman, neçə şəhid getdi qurban. Özü qəbul, tək getdi. Heç kim getmədi yanı qalmağa. Özü öz gücünə qəbul olur. Nə zülümlərlə oxudu, qutardı. Qurbəti belə. Hər yerdə qəhrəmanlıqlar yerədir. Mənim öyrədim Zeyyab aşıq. Mənim uşaq aşıq. Uşaq olsa. Oldu, bir oldu, ne oldu? Nə deyim, evdəydi biz, o elə də damla oyunuza oynayan insandır. Gəldi dedi ki, mən bunların istəyirəm oynadım. Dedi, bir həftəyə məzunə götürürəm. Gəlim evi zadı bütün zəhbirim eləyim. Həmin kürün qurana gəzməyə gedər, bura bura. Elə oldu üstünə öz üçün keçdi, müharibə başladı. Ara sıra özü mesaj yazırdı ki, yaxşıyam, müharibə olsun. Biz de numarındasın, bizden gidiyordu. Bizi hakikatına gitti, yolda giden de bizi bastı. Namaz köyücüler de böyle uşağıdı. Ben de oradan götürdüm, sen gidiyordun. Kardeşlerden yerleştik. Başka bir kardeşlik şehirdi. Ülkeye saat 12 gözümden açmışım. Dedim, ne yaparsın, ne tersin? Dedi, hem idmana məşğul olur. Sizin de parolunuz var. Dedi, yana idmana məşğul olur. Dedim, aram kızı ehtiyatlı ol. Kaçsam deyil yanda. Dedim, narahat olmam. Benden narahat ol. Bu sefer dediniz, bu haber saat 9'da, saat 9'da saat sıra özü mesaj yazırdı ki, yaxşıyam, rahat olsun. Biz bunu açıq, rahat olun, yaxşıyam. İşini sevən insandır, işində sustav insandır, hər şeydə düzgün insandır. Təmiz, işini təmiz görən insandır. Namiq Əhmədov 2016-cı ildə aprel döyüşlərində də iştirak edib, vaxtından əvvəl mayor rütbəsi ilə təltif edilib. Həmin ildə şəhid olan Azərbaycan ordusunun kapitanı Möhüt Orucov onun ən yaxın dostlarından biri olub. Eyni vaxtda akademiyada oxuyan şəhidlərimizin toy mərasimi də elə eyni ayda olub. Qafir döyüşlərini başladı, soğudu, aprel döyüşlərində fəal iştirak edədiyinə görə cənab nazirimiz Bakıya çağırdı və ona vaxtından əvvəl mayor rütbəsi idi. Bir qəhrəman yoldaşı da mühit idi. Bir yerdə oxumuşdular, bir yerdə tələbəliyi olmuşdu, bir ədi işləmişdilər. Aprel döyüşlərində də bir yerdə olmuşdular. Aprel döyüşündə mühit kəşfiyyatçı, o şəhid oldu. Buna da vaxtından əvvəl mayor verdilər, elə biraz əvvəl anası gəlmişdi. Yəni ki, bunlar hər dəfə mühidin 5 il keçib. Hər bayramda, hər kəndə gələndə mühidin anasını, evlatlarını görmək üçün gedir. Ana elə təsəvvür edirdi ki, mühid gəlir. Namiq gedəndə mühid gəldiyini hiss edir. Bir ağıllı balı olub, bir tərbiyəli, bir qanacaqlı balı olub. Atasının, anasının, bütün hamısının əmlərinin, hamısının hörmətini saxlayan olub. Elə yaraşıqlı, yiğit balardı, biz onunla fəxr eləmişkəmiş. Biz onu elə bilmişdik ki, elə bir, o saldatlarından ötürü canından keçib. Elə bilib ki, hamıdan artıq onun elə saldatları olub. İğnəsi, dərmanı, hamısı öz olub onun. Bütün nə istəyirdi o saldatlar üçün canından keçib. Elə bilirdi ki, özünü güllə qabağına verərdi, bir dənə saldatını güllə qabağına verməyə qoymadı.
Bu bizim fəxrimizdir. Bu bütün dünyanın fəxridir. Bu bütün Azərbaycanın fəxridir. Onun çox əsərləri mənə yazırlar, başlayırlar. Çox şeylər yazır. Hatta öz cibimdən belə bizim çox şeylər yazır. Çox şeylər yazır. Mən Allah'a həm ürəyimizin çoxuşmadım. Mən bilmirəm ki, bu mənim qalını görməkdə yazışım. Körpə olub, oynayan olub, gülən olub, babasına meyilli olub, hastayan, ömür boyu babasından, hara gedib, babasından gedib. Babası ona şotkalar öyrədirdi, şotka çəkməyi öyrədirdi. Kitabı öz oxumağa qoymurdu, əzbər çəliyirdi onu hastayan. Hər şeyi o babasından götürüb. Babası da Eytiran olur. Her kelimeler babasına deyirdi babasından. Söhbət edirdi babasından gedirdi. Babasının yanında yatardı. Elə də getdi babasının yanına. Fəxr edirəm. Belə qəhrəman olur adamışlar. Əsr qəhrəman olur. Namiq Əhmədovun övladları onun şəhidlik zirvəsinə yüksəldiyindən xəbərsizdir. Uşaqlara atalarının xaricə oxumağa getdiyi bildirilib. Namiq həmişə yaxınlarına mən komandir doğulmuşam, komandir də öləcəm deyirdi. Heç bir səhv hərəkəti olmuyor böyüklərinə qarşı. Öz də çox vətənpərvər, lap balaca vaxtından mən əsgər olacam deyirdi. Babasının ən böyük yarısı idi. Kursant ola-ola kursant maşını alırdı, mənə göndərdi ki, yol pulu evdən xəbərsiz mənə göndərdi ki, sən məşqə get, get, məşqə get, get, get. Hər gələndə məzuniyyətə çıxmamışdan qabaq bir ay məcburiyyətdən gəlirdi ki, mən bir aydan sonra məzuniyyətə çıxıram, hazırlaş gələndə güləşərik, görək inkişaf var mı sənə? O yolu özü sevdi, özü istərdi o yolu. Heç kim onu məcbur eləmədi ki, o yola gedir. Özü istərdi, özü qəbul oldu. Özü qəbulunun xəbərini çıxan gün babası rəhmətə getdi. Gözlərdə elə can verirdi babası, elə keçdi ki, Namiq qəbul olub, babası canına çarşıdı. Biz onunla fəxr elədik. Mənim oğlum istəyirdi ona çatsın. O qədər onu elə ruhla tərbiyələndirmişdi ki, öz yanında bir yerdə yaşayırdılar. Həmişə istəyirdi ki, bu ona çatsın. O bütün kitabları əzbər, nöqtə, vergülünə təmbilirdi. İndi oğlum da istəyirdi ki, yoldaşının adı Nərgiz, Nərgizə deyirmiş ki, Nərgiz, mən Namiqin arzığına o kitabı əzbərləməliyəm ki, mən ona çatayım. O da deyirmiş ki, gülə-gülə ki, Elçin, mən komandir də olmuşam, komandir də öləcəm, sən bana çatanmazsın. O ilə oğlan idi, biz onunla həməşə fəxr edəm. Oğlana deyirmiş ki, Allah'ım, mən olmayan deyirmiş ki, sən məndən bizim düşmanım. Bak özümü canlandırdım. Hemşe deymiş ki, mən tarih yazmışım. Onlar deyilsin, tarih yazmışım. Söz yazmışım. Mən nəsiz fərq edeceksiniz. Bak, mən tarih yazmışım. Deyirdim, mən məsəl üçün qəbul olmasam, mən Sibəsnada əsgəriyim oradayım. Sibəsnada gedim. Vətənə, onlar bir dostu da var idi, onlar hazırlaşırdılar. 2 ay qabaqdan ancaq idman edirdilər, məşq edirdilər ki, o imtihandan keçə bilsin. Dostu getdi, keçə bilmədi, amma bu... Şükür Allah'a ki, bugün şükürlər bu keçdi. Biz ona deyəndək ki, belə vəziyyət pisdir, narahat ifa oturur. Onda deyirdi ki, əsgər anası hər şeyi hazır olmalıdır. Yəni, bizi hazırlayırdı. Sonda bir daha xatırladım ki, Tovuzda iyulun 12-sindən 16-sinə dək gedən döyüşlərdə Azərbaycan ordusunun 12 hərbi qulluqçusu şəhid olub. Allahdan şəhidlərimizə rəhmət, yaralılarımıza isə şəfa diləyirik. Tanrı bütün əskərlərimizi və hərbi qulluqçularımızı qorusun. Hələlik.